Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Hal-hazırda İsveçrənin paytaxtı Berin şəhərində Putinin və Bidenin Cenevrəyə gəlişi münasibəti ilə aksiya təşkil etmişik və bu aksiyanın təşkilatçısı, hüquq müdafiəçisi Vidadi bəy İskəndərli, Diktator TV-nin rəhbəri Manaf Ağayev və İsveçrədə yaşayan qardaşımız Bəhruz və hər birinizin tanıdığı, hal-hazırda kamera arxasındayım, keçəcəm qarşı tərəfə, Elşad Məmmədov. Buyurun Vidadi bəy, söz sizdə. Дорогие товарищи, уважаемые люди, которые смотрят на нас, я буду говорить на русском языке, потому что речь наша направлена на то, чтобы привлечь внимание русскоязычному и всему миру. Дело заключается в том, что сегодня президент Америки Джон Байден встречается всемирно известным киллером, всемирно известным диктатором, отцов, всех крестных отцов Владимиром Владимировичем Путиным. В честь протеста Путину, что Путин, российский император, оккупировал с согласием диктатора Алиева, президента Азербайджана, диктатора Алиева, почти что 20% территории Азербайджана, Нагорный Карабах. Поэтому мы сегодня делаем маленькую акцию, чтобы привлечь внимание всему миру, что Путин является диктатором. Путин диктатор! Путин диктатор! Путин диктатор! Путин диктатор! Путин оккупант! Путин оккупант! Путин оккупант! Путин оккупант! Дорогие товарищи, многоуважаемые зрители, может быть, кому-то покажется, что эта акция может быть никому не нужна. Цель этой акции — привлечь внимание всего мира к проблемам Азербайджана, которые 20% территории Азербайджана, как я сказал, оккупировано со стороны русско-армянских оккупантов. Поэтому мы немедленно требуем вывести все войска из Нагорного Карабаха, освободить Азербайджан, руки прочь от Азербайджана. А диктатору Азербайджана Илхама Алиева требуем выпустить всех политических заключенных, требуем демократии, правового государства, строительства правового государства. Путин диктатор! Путин диктатор! Путин киллер! Путин киллер! Путин оккупант! Путин оккупант! Президент Рашин Путин диктатор! Путин диктатор! Путин вор! Путин вор! Путин вор! Путин вор! Я буду разговаривать по-азербайджански, потому что нам тоже будет смотреть в Азербайджане, я поэтому буду говорить по-азербайджански. Aziz vətənlərim, bu günləri bizim İsveçrənin paytaxtı Berin şəhərində Rusiya səfirliyinin qarşısında aksiya etməyimizin səbəbkarı Putinin və Amerika prezidenti Bidenin məhz bu gündə İsveçrəyə gəlişi iləndir və bu icazəli aksiyadır və bizim bir dənə problemimiz var Azərbaycanın. Hər birimiz bilirik ki, bu günləri ya hakimiyyəti, başda İlham Əliyev olmaqla Putinin əl meymunudur, Putinin tulasıdır, Putinin əmirlərini yerinə yetirir və bu günləri gecə saat 3-də duraraq bir imza ilə Qarabağı, şəhidlərimizin, Qarabağ qazilərimizin qanı bahasına aldığımız Qarabağı bir imza ilə gecə Putinin qorxusundan Qarabağı təhvil verdi Rus ordusuna. Və bizim tələbimiz odur ki, bu günləri Rus ordusu Azərbaycandan Qarabağda rədd olub çıxıb getməlidir. Bu aksiyamız ona həsr olunur ki, Rus ordusu bir mənalı şəkildə Qarabağımızdan çıxmalıdır və ora Azərbaycan ordusu, Türk ordusu ilə birlikdə keçməlidir. Baxın, İlham Əliyev dünənləri şov göstərir Şuşada, amma Qarabağ alınıb deyir. Amma Qarabağın çox hissəsi bu günləri Sülhməramlılar adı ilə Rus ordusunun məhz işğalı altındadır. Və biz Rus ordusuna yox deyirik, rədd olsun Rus ordusu. Və Putin vor, Putin oğrudur, okupantdır. Putin okupant!
Путин оккупант! Путин оккупант! Путин оккупант! Президент! Президент Рашен Путин Владимир Владимирович! Киллер, вор, оккупант! Путин вор! Путин вор! Путин вор! Путин вор! Путин оккупант! Путин диктатор! Değerli həmvətənlər, bəli, burası İsveçrənin Cenevrə şəhəri, Berin şəhəridir, paytaxtdır. Cenevrə şəhərində də biz mitinqlər eləmişik. Bugün mitingimiz məhz sırf tarixən bu çar rejimi olsun. İstər tarix boyu biz Azərbaycan olaraq müstəqilliyimizdən bəri hər zaman Rus əsarəti altında yaşamışıq. Hər zaman istər Dorbaqor Heydər Əliyevin dövründən bəri olsun, hər zaman Azərbaycanın başının üzərində Rus yumruğu dayanıbdır. Biz də istəyirik ki, Rus əsarətindən xilas olaq. Nə qədər ki, Rusiyanın əsarəti altındayıq, heç bir zaman Azərbaycan olaraq azadlıq deyilən bir şey, demokratiya deyilən bir şey görməyəcəyik. Putin özü bir diktatordur. Diktatorlar hər zaman öz ölkələrində demokratiya, azadlıq görmək istəmirlər. Eləcə də Əliyev hakimiyyəti 30 ilə yaxındır ki, hətta 50 ildən çox Əliyev, Gorbaqov Əliyev rejimindən, Əliyevdən, Heydər Əliyevdən bu tərəfə. Azərbaycanda heç bir zaman demokratiya, insan azadlığı olmayıbdır. 30 illik Qarabağ savaşını elədi, 2-ci Qarabağ savaşını. Yenə də gəldi, yenə Rusiya, yenə də Rusiya, yenə də Rusiya. Bugün İlham Əliyev bugün şəhidlərimizin qanını yerdə qoydu. 10 noyabr xəyanət gecəsi ilə Qarabağı öz əli ilə bir kağızın üzərində verdi, təslim elədi, satdı deyim. Bağışladı Qarabağı Rusiyaya. Bugün yenə də baxmayaraq ki, millərlə şəhid verdik. Amma yenə də bugün hələ də Qarabağ işğal altındadır. İlham Əliyev satdı Qarabağı. 30 il bundan əvvəl Qarabağ erməni işğal altında idisə, indi Qarabağ Rus Putin işğalı altındadır, Kreml işğalı altındadır, dəyərli vətənlər. Ona görə biz bura nəyə toplanmışıq? Azərbaycan xalqı dərk eləməlidir ki, bizim ən böyük bəlamız var Rus əsarətindən xilas olmaq. Əgər biz Əliyev rejimindən xilas olmaq istəyiriksə, ilk növbədə biz Rus əsarətindən xilas olmalıyıq. Ona görə bugün biz elə yerinə düşüb, bilirsiniz, bugün İsveçrənin Cenevrə şəhərində John Bidenlə Putin arasında görüş var. Elə biz də bax buradakı insanlara, həm də izləyicilərə, Azərbaycan xalqına bundan bağlı bir aksiya təşkil edirik ki, biz Putini istəmirik, Putin diktatordur, Putin uğrudur, Putin Azərbaycan xalqının düşmənidir, dəyərli vətənlər. Ona görə Putin diktator! Putin diktator! Putin diktator! Президент Рашен Путин диктатор! Вор, киллер, оккупант! Элабе лорах, он не думает, что нам дополнительно я хочу сказать, что может быть некоторым людям покажется, что всего 4 человека, 5 человек сегодня освещает эту акцию, в смысле, присутствует на этой акции, но эта акция, несмотря на то, что 5 человек присутствует, но я бы сказал, что это имеет огромное значение. Сегодня идет прямой эфир. Будет услышан наш голос и в России, и в других государствах с нашими лозунгами, что Путин киллер, вор, оккупант. Мы требуем от Алиева и требуем от Путина немедленно освободить Нагорный Карабах. Нагорный Карабах – историческая азербайджанская земля. И цель нашей акции заключается в том, что сегодняшнюю встречу привлечь внимание Соединенных Штатов Америки, что большого государства, маленького государства не бывает. Россия, как оккупант, оккупировала сегодня и Украину, и Молдову, и Чечню, и Чеченскую Республику, и Грузию, и Азербайджан. Поэтому мы вместе все кричим: Путин оккупант! Путин оккупант! Путин оккупант! Путин оккупант! Путин киллер! Путин киллер! Смерть убийцам! Смерть убийцам! Деməli, əziz vətənlərim, sonunda onu da bildirmək istəyirəm ki, bir daha vurğuluyuruq ki, Azərbaycan işğal altındadır, Rus əsarəti altındadır. Adımız müstəqil olsa da bu günləri
Hər birimiz bilirik ki, əmirlər Kremldən gəlir. Putinin məhz barmağı var Azərbaycanda. Azərbaycanı idarə edənlər Yezidi Kürt və erməni məşəlli məmurlardır. Bir nənəsi erməni Sahil Babayevi gətirib qoyublar sosial müdafiə naziri və şəhidlərimizə, qazilərimizin ailələrinə zülümlər edirlər. Bugünləri Azərbaycan məhz polis gücünə ayaqda dayanır. Hər birimiz bunun şahidiyik. Və get ses diktator Əliyev hakimiyyəti gedəcək və hər kəs öz cəzasını alacaq. Rədd olsun Əliyev hakimiyyəti! Rədd olsun Əliyev hakimiyyəti! Дорогие друзья, я хочу дополнить, в чем дело заключается, в том, что президент Азербайджана за последние 20 лет почти что более 150 миллиардов дал взятку Путину. Мы Путина называем взяточником. Путин взяточник! Путин взяточник! Путин взяточник! Путин взяточник! Верни нас 150 миллиардов долларов азербайджанских денег национальных. Кроме этого, Ильхам Алиев сам непосредственно вместе с семьей и Пашаевых, вместе со своей женой и с другими своими родственниками похитили у Азербайджана 150 миллиардов. Поэтому мы говорим, Алиев президент Азербайджана диктатор! Алиев диктатор! Алиев киллер! Алиев киллер! Алиев взяточник! Алиев взяточник! Zəttiçnik. Zayç, Aliyev Zayç. Zayç. Aziz həmvətənlərim, ya ещё раз говорю, цель наша сегодня, которую мы поставили перед собой, чтобы услышали наш голос будет услышан почти во всём мире, несмотря на то, что здесь всего 5 человек, 4 человека, снимающие нас. Мы, значит, будем требовать и требуем, близко подойдите, и требуем от Путина, еще раз требуем, чтобы Путин, значит, чтобы Путин освободил территорию Азербайджана, освободил территорию Нагорного Карабаха, где он оккупантом. Столетиями Россия оккупировала азербайджанские территории. Лишь в 1992 году нам удалось вывести русские войска. Но, к сожалению, в 1994 году и год тому назад, якобы под освобождением Нагорного Карабаха, Путин заново завладел территорией Нагорного Карабаха. Поэтому мы все еще раз повторяем, Путин оккупант! Путин оккупант! Путин диктатор! Путин диктатор! И хочу обратить внимание на американских зрителей, которые мы очень просим, значит, беженцы, политические беженцы с Азербайджана, требуем от демократических институтов, от демократических государств, глав государств, чтобы приняли все меры, чтобы в Азербайджане построить новое правовое государство. Но, к сожалению, до сих пор все внимание на Азербайджан, все внимание на Азербайджан практически исключено. Значит, всех интересует нефть, газ, всех интересуют деньги. А мы, 10-миллионный азербайджанский народ, требуем демократию. Да здравствует демократия! Да здравствует демократия! Да здравствует демократия! Да здравствует демократия! Смерть убийцу Путину! Смерть убийцу Путину! Путин! Вор! Вор! Путин диктатор! Путин диктатор! Путин оккупант! Он оккупировал Украину, Грузию, Чечню, Молдову, Азербайджан. Весь мир должен встать на защиту защитников, как мы должны защищать эти государства, которые ущемлены со стороны русских оккупантов. Смерть оккупантам! Смерть оккупантам! На этом мы, извините, я скажу на русском, потом вы поговорите, на этом наша маленькая, но по значимости очень большой акт, очень большой акция, большая акция, я думаю, дойдет до определенных голосов и поймут нас, люди правильно поймут нас, что мы боремся за демократию и будем до конца бороться. Teşekkür ederim. Bir zahmet her biriniz efiri beğenin ve paylaşın azizim vatanlarım. Deməli, İsveçrənin paytaxtı Berin şəhərində Putinə qarşı, Putinin gəlişinə qarşı aksiyamız uğurla baş tutdu
ve her birinize teşekkür ederim. Beğenin, gruplarda paylaşın. Putin vor, Putin oğru. Azerbaycan'ın bir belası var. Putin'di ve onun Azerbaycan'a təyin ettiği aile hakimiyyətidir. Her birimiz bilirik ki, məhz Azerbaycan'ı Putin idare edir. Rədd olsun Putin, rədd olsun İlham Əliyev. Sağ olun. Sağ olun. Cidden şey görsün.